Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bakıda tanınmış blogerin düştüğü qaza ilə bağlı dostu Adil Bağırlı Bakı TV'yə danışıb. Bakı VS xəbər verir ki, Adil Bağırlı açıqlaması zamanı Nicat Şakirlinin qaza zamanı içkili olması ilə bağlı iddiaları yalan adlandırıb. Mənə gecə saatlarında dostlarım məlumat verdi. Eşidən kimi özümü bura çatdırdım. Kəş bu hadisə olmazdı. Avtomobildə iki nəfər olub. Nicatın bir qolu amputasiya olunub. Dostu isə rəhmətə gedib. Nicatın sükan arxasında içkili olması barədə deyilənlər yalandır. Qətiyyən içkili olmayıb. Bu tip yalan xəbərləri yaymasınlar. Qəza zamanı Nicatın başqa dostunun da adını yalandan çəkirlər. Bu sadəcə like yığmaq üçün yayılan məlumatdır. Belə şey etməsinlər. İnsanlar narahat olurlar. Yalandan xəbər yaymaq düzgün deyil.